Sabahınız xeyir olsun, değerli Azerbaycanlılar. Her birinizi salamlayıram. Sizinle ben Orxan Ağayevdir. Her birinizi hoş gördük. Xahiş edirəm canlı yayınımızı beğenin ve paylaşın. Paylaşın ki, daha çok insan haber tutsun ki, biz canlı yayındayıq. Bilimleri Azerbaycan xalqının çok sayılı sualları WhatsApp'a gelir ve narazılıqlarını bildirirler, ifade edirlər ki, bu hakimiyyət getməlidir, bu hakimiyyət bizim haqlarımızı pozur, iş yerləri yoxdur ölkədə, İlham Əliyevin apardığı siyasət uğursuzdur və biz Azərbaycan vətəndaşı olaraq belə yaşamaqdan bezmişik və mən də qərara gəldim ki, həqiqətən də insanların çox sayılı şikayətləri nəticəsində belə bir efir açın və bu mövzuya sizinle bir yerde aydınlık getirir ve Azerbaycan halkı da bilsin ki yakın zamanlarda bloggerlerden artık danışırıq bu barada. Bilirsiniz ki miting olacak, mitingin demeli tarixini açıklayacağız, saatini açıklayacağız ama yerini heç kime belli eləməyəcəyik. Mitinge yarım saat kalmış, 40 dakika kalmış mitingin deməli adını açıqlayacaq ki, harda olacaq, hansı küçədə və harda yerləşəcək bu yer. Deməli, gəlir insanların sosial problemlərinə. İnsanlarımız bilirlər sosial problemlərdən əziyyət çəkirlər və əziyyət çəkirlər özdə çox çətin bir dönəmdə, pandemiyanın tülyan elədiyi bir zamanda Azərbaycanda insanlarımız əzilirlər, onların haqları tapdalanır. İnsan haqları Azərbaycanda yoxdur. Bax, bu haqda danışacağıq və xahiş edirəm hər birinizdən, çatda hər bir kəsi görürəm və hər bir kəsi salamlayıram. Studiyamıza zəng edə bilərsiniz, amma istəyirəm bir giriş verim ki, bugünləri İlham Əliyev güclü belə deyək də, inkişafdan danışır, iqtisadiyyatdan danışır, amma inandırım sizə ki, bu güclü inkişaf, islahatlar, yəni, heç biri yoxdur. Azərbaycan xalqının yalnız başının altına yastıq qoymaqla İlham Əliyev kifayətlənir və İlham Əliyevin çürümüş siyasəti, belə deyək də, çox uğursuz və sonluqla da bitəcək. Bugünləri qazimizin saat 10'da Avropa vaxtıyla, Bakı vaxtıyla saat 1'də videosu gedəcək efirə. Orada mən danışıram. Qazimiz həyatına qəsd eləmək istəyir. Bu İlham Əliyevin uğurlu inkişafından xəbər verir. Gör 21-ci əsrdə, 21-ci ildə Azərbaycanda insanlar hansı vəziyyətə çatıblar ki, özlərini deməli intihar eləmək istəyirlər, özlərinə qəsd eləmək istəyirlər ki, bu ölkədə bəlkə kimsə bu insanlara dəyər verər, kimsə bu insanların qeydinə qala, kimsə bu insanları yardım eləyə, əlac eləyə. Həmən bu qazi, deməli, 19 mart mitingində özü gəlib iştirak eləmişdi və açıq aydın öz narazılığını bildirmişdi. Demişdi ki, mən xəstəyəm, mən əməliyyat olunmalıyam, mənə baxan yoxdur. Yadınıza gəlirsə, orada polis əməkdaşları həmən qazilərimizi hemen qazimizi aparmışlar ki, gəl gedik polis bölməsinə, biz sənin dərdinə əncam taparıq və çəkəcəyik də. Əfsuslar olsun ki, hemen polislər hemen qazimizi aparıblar polis bölməsinə və polis bölməsində hemen qaziyə izahat yazdırıblar ki, sən nəyə görə o mitingə gəlmisən, sən bilirsən mi ki, o mitingi kim ki təşkil edib və sən necə xəbər tutmuşsan ki, miting olacaq günləri. Və izahat yazdırırlar qaziyə. Və qazi ilə əlavə mitingdə iştirak edən 5 şəxs də polis bölməsində dindirilib və sərbəst buraxılıb. Azərbaycan xalqı bir şey anlamalıdır ki, siz öz haqlarınızı istəyərkən nə polisi, nə güc strukturlarının heç birinin ixtiyarı yoxdur ki, sizi aparıb polis bölmələrində dindirilsin. Çünki siz bir günləri öz haqqınızı tələb edirsiniz. Siz Azərbaycan xalqı olaraq sərbəst toplaşma azadlığı
necə ki konstitusiyada göstərilib, siz ona yiyələnməlisiniz. Siz azad sözü ölkənizdə deməlisiniz. Ora mənim də ölkəmdir. Mən acıyıram bugünlər Azərbaycan vətəndaşlarının halına. Mən o 72 sabunları adam hesab eləmirəm. Çünki onlar yaltaqdır. Onlar özləri yaxşı dolanır deyənə, 5 manat hardansa gəlir əldə edirlər deyənə, bu rejimə, belə deyim də, qalmasına hə deyənlərdir. Amma ölkədə çox saylı insanlar bugünləri ac vəziyyətindədirlər. Bugünləri Qarabağ qazilərimiz həqiqətən də baxımsızlıq ucbatından əziyyət çəkirlər. Və İlham Əliyevin, Mehriban Əliyevanın, belə deyək də, birbaşa göstərişi ilə, çünki bunu mən bərəçin anlayıram, əgər İlham Əliyev gedib Şuşada o qazilərin, o şəhidlərin hesabına azad olunmuş Şuşada tonqal qalıyırsa, o tonqalın üstündən atlanırsa, deməli İlham Əliyevdir burada günahkar. Mən məmurlardan, belə deyim də, çox da danışmayacağım. Çünki məmur nə karədir ki, əgər ölkədə ölkə başçısı varsa, ölkə başçısının vitse prezidenti varsa, onların sözlərini keyliyə. Özdə kimin kimi Mehriban Əliyevanın sözünü iki eləyən adamı Mehriban Əliyeva bağışlamır. Çünki bu adam həqiqətən də gözü qızıb, heç bir rəqib tanımır, heç kimdən hesablaşmır, heç kimə də hesabat vermir bu qadın. Bu qadın deyir ki, mənəm vəssalam, bu adam hakimiyyətə gəlmək istəyir və bugünləri Azərbaycan xalqı hamı bir nəfərlə bilməlidirlər ki, bugünlər öz haqqınızı tələb eləməyəcəksinizsə, bundan da beşbətər əziləcəksiniz, tapdalanacaqsınız, haqqınız əlinizdən alacaq. Azərbaycanda mitinglər, aksiyalar qaçılmazdır. Bunlar olacaq. Amma sizdən hərəkət lazımdır. Mən demirəm ki, gedin istefa qışqırın, gedin inqilab eləyin. Xeyr, ged evladının haqqını tələb elə. Ged öz haqqını tələb elə, öz sosial problemlərindən danış, işsizlikdən danış, niyə görə pensiyalar 65 yaşına kimi qaldırılıb, bunlardan danış, niyə görə ölkədə bugünləri, belə deyək də, şəhidlərə qiymət verilmir, şəhid ailələri baxımsız vəziyyətdədirlər, onların evləri, çox üzr istəyirəm, eləncinə evlərdə yaşayırlar ki, heç onlara ev demək olmaz. Bəs qazilərimiz niyə görə bugünləri bu vəziyyətdədir? Bunları siz tələb eləməlisiniz, Azərbaycan xalqı. Bu, hər birimizin boynunun borcudur ki, bugünləri ayağa qalxıb, bax, bu şeyləri hakimiyyətdən tələb eləmək. İnsan azadlığı, qadın azadlığı, uşaq azadlığı, sərbəst toplaşma azadlığı. Mənim dilim Türk saldı da bunları təkrar eləməkdən. Uşaq pullar bərp olunmalıdır Azərbaycanda. Bugünlər Azərbaycanda 2 milyon 700 uşaq var. Yəni 2 milyon 700, yəni körpə. Bu Sosial Müdafiə Nazirliyi. Sənin pulun yoxdur ki, bunlara pul verəsən. Hə? Sənin pulun yoxdur ki, bu körpələrə baxasan, sabah İlham Əliyev, bunlar 18 yaşına çatanda bu körpəli balalarımız, gələcəksən ki, gəl ver oğluğu, aparım əskərliyə, kimisini şəhid edeyim, kimisini qazi eləyim, sonra da onları baxımsız vəziyyətdə bıraxın. Bu nə qədər davam eləyəcək Azərbaycanda? Bu haqsızlıqlara nə vaxt son qoyacaqsınız Azərbaycanda? Bu Azərbaycanda bir iki dənə müxalifət partiyası çıxılmaq şərti ilə qalanları hamısı satqınlıqla məşğuldur. Hamısı İlham Əliyevə köləlik eləməklə məşğuldur. Mən ona görə acıyıram Azərbaycan xalqına ki, bu bilki müxalifətdən başqa Azərbaycanda 57 partiya yaradılıb. Bunlar hamısı İlham Əliyevin dəsti xətti ilə gedir, 2 partiyanı çıxmaq şərti ilə, 3 partiyanı çıxmaq şərti ilə. Ayıbdır. Bugünləri Azərbaycan xalqını siz
həqiqətən də uçuruma yuvarlayırsınız. Büyükler halk uçuruma doğru gedir. Özde sürətlə gedir. Bizi Suriyadan da ağır günler gözləyir. Çünkü Rus koşunları gelip girip Qarabağımızdadır. Bugünler Rus koşunları Qarabağdadır. İlham Əliyev 10 noyabrda 2020-ci ildə gecə saat 3-də imzaladığı sənədlə indi başa düşüb ki, həqiqətən də bu nə qədər səhv hərəkət edib. İlham Əliyev, sən Azərbaycan xalqını belindən bıçağı vurmuşsan, özə gəlib girib ürəyinə. O bıçağı özün çıxartmalısan. Elə çıxartmalısan ki, bu xalqı məhv eləməyəsən. Bu xalqı uçuruma aparmağın azmış kimi bu xalqı elə torpağını Ruslara da verdi. İkinci Kırım yarattı. Abxaziya yarattı. Asiyetiya yarattı. Ayıbdır. Bugünləri mən baxıram da sosial şəbəkələr hamımızın evində var. Hamımız da giririk. Sosial şəbəkələrlə maraqlanırıq. Bugünləri Azərbaycan gəncləri hamısına aid deyil ha, qeyriyyətlərinə qurban olun. Həqiqətən də çox cılız, səviyyəsiz, düşük, bambılı bir hərəkətlər edirlər. Bu Azərbaycan xalqını həqiqətən də əzib tapdalanması deməkdir. Biri video çəkir. O girirəm mən TikTok açmışam təzə. Girib baxıram TikTok'da. Giz-giz şeylər, qızlar söyüşlə, nə bilim bir yerlərini göstərməklə. Belə qabağa mı getmək olar? Belə irəliyə mi getmək olar? O Hitler yanınızda da bu Alman xalqını necə düzəltmişdi? Güllələnməklə. Allahıma and olsun bu Azərbaycan xalqını belə deyim də 40%-ın 30%-ı belə nətərdir mi? Artıq yox kimi bir şeydir də. Bilmirsən bunlar hansı millətə xidmət edirlər? Hansı millətin qanındandırlar? Bugünləri Azərbaycanlılar bir olmalıdır, bir yumruq kimi olmalıyıq. Çünki bizim özümüzdən başqa dostumuz yoxdur. Bizim özümüzdən başqa özümüzə yanan yoxdur. Kimsə yanırsa qırağda, onu da bil, o sənin sərvətin üçün yanır. Bugünləri Azərbaycan xalqı ayılmalıdır ki, mənim evladımın haqqını yiyirlər. Mənim bugünləri varlı ölkəmdə mən acından ölməliyəm bir vətəndaş kimi. Amma Yezidi kürdlər, ermənidən əmələ gələnlər, nənəsi ermənilər, atası ermənilər ölkəmdə at oynadmalıdır. Sual edirəm də niyə? Gəlsin bir təmiz Azərbaycanlı, otursun orada, millətini də yaşatsın da, neftdən gələn pulu da xalqı ilə bölsün, qazdan gələn pulu da yarısını xalqı ilə bölməlidir də. Bu xalqın sərvətidir də. Bu İlham Əliyevin dədəsindən qalmayıb ki. Ha? Heydər Əliyev bunu atası evindən gətirməyib ki. Ha, bu xalqındır da. Bəs nəyə görə bu xalqın pulunu bu qədər yiyirsiniz və bu xalqı bu qədər qırırsınız, acından öldürürsünüz? Məqsədiniz nədir? İlham Əliyev, Mehriban Əliyeva, günahsız insanlarımızı türmələrdə həbs edirsiniz. Artıq belə deyək də 140-a yaxın siyasi məhbusumuz var. Niyə? Nə səbəbdən? Bax, Hacı Talib Bağırzadə mərd insandır. Allahını sevəndir, dininə bağlı insandır. Eləcə də onun ətrafında olan insanlar. Abgül Süleymanovdur. İndi qardaşlarımızın bəzilərinin adları yadımdan çıxıb. Bu insanları 20 il azadlıqdan həbs eləmişsən İlham Əliyev. Soruşmaq ayıb olmasın. Niyə? Nə səbəbə? Nəyə görə Talib Bağırzadə 20 il azadlıqdan məhrum eləməli idilər? Hə? Bax. Bilirsiniz niyə? O ki, gündə 5 rükət namaz qılanlar var ha. 3 rükət namaz qılanlar var ha. O deyir, biz
Allaha inanırıq, din adamlarıyıq. Allah orucunuzu, namazınızı qəbul eləsin. Mənə bir şeyi başa salın da, bir şeyi istəyirəm, başa düşün. Bak, dindarlara səslənirəm. Büyünləri diskotekalar Azərbaycanda açıqdır, barlar açıqdır, məsidlər bağlıdır. Sizcə Allahın dərgahına gələndə qurban olam Allaha. Nə hesabat verəcəksiniz? Deyəcək ki, sən bəndədən qorxurdun, sən polisin dubinkasından qorxurdun, haqq səsini sən ucaltmadın. Sən sonra deyirsən ki, sən Allahı sevirsən. Hə? Mən namaz qılmıram. Namaz qılmışam. Amma qəlbimdə Allahımla. Hələ abırsız-abırsız belə dindarlar da görmüşəm, əmə? Deyirlər ki, İlham Əliyevə qarşı çıxmaq, əstəğfurullah, əstəğfurullah, Allaha qarşı çıxmaq kimi bir şeydir. Sual edirəm, bala, niyə? Deyir ki, onu Allah Taala təyin edib ora. Bunlar nə yiyirlər, bunlar nə içirlər? Hə? Bu din elə bir şeydir ki, çox incə. Mən sənə demirəm ki, sən get cihat elə. Mən sənə demirəm ki, sən nəsə dur inqilab elə. Yox, haqqını tələb elə. Əkşi, sən niyə evdə namaz qılmalısan? Get məhciddə qıl da, qurban olum Allahın evinə. Allahın evində get ibadət elə də. Səhv danışıram mən. Niyə görə istəmirsiniz haqqınızı? Niyə görə biz mitin təyin eləyəndə həmən o dindarlar Azərbaycanda 95% hamısı həcidir. Niyə gedib haqqınızı tələb eləmədiniz? Niyə gəlmədiniz meydana ki, ay kişi, mən istəyirəm Allahın evi açılsın. Niyə görə fahişəxanalar fəaliyyət göstərməlidir? Əxlaqsız yuvalar fəaliyyət göstərməlidir? Məscidlər qapalı olmalıdır. Hə? Sual edirəm də dindarlara, dindar qardaşlarımıza sual edirəm. Niyə? Allahın evi niyə bağlı qalmalıdır? Niyə səsiniz gəlmir? Valla mən sizin kimlərə baxanla, Avropada da yaşayıram. Nə görürəmsə, nə görürəmsə, nə bilmi, adamı bagaja qoymaq, bax, şəxsən mənə bagaja qoyublar burada, dindar olub. Bizim bloger qardaşlarımızın torbasını tikənlər dindar olub. Bunlar din altında başqa-başqa fəaliyyətlər göstərirlər. Hamısına aid deyil. Bunu heç kim yozmasın öz yer. Başqa yerə. Kimisə dindar bilirsən, evvə dəvət edirsən, axırda gəlirsən, görürsən ki, oğraşdır. Sual edirəm. Dindar, özünə dindar deyən, özünə hörmət eləyən, dindar deyilən kəs, kiminsə qadınına, ya zənan xeylağına, xanıma baxarmı? Xeyr, baxmaz. Ən böyük günahdır. Deməli, o baxırsa, onun qanı xarabdır. Bax, bu bizim bir problemimiz. Yəni, dindarlar günləri bir araya gələ bilmirlər. Niyə? Hakimiyyətdən qorxurlar. Polisin dubinkasından qorxurlar. Taleh Bağırzadənin yanında olan oğullar. İndi Taleh Bağırzadə həbsə düşüb. Bəziləri var ki, hələ də gedirlər, ona sovqat aparırlar, sağ olsunlar. Salamlayıram, Allahın salamı olsun sizlərə. Siz qeyrətli qardaşlarsınız. Və bəziləri ki, onu qoyub, indi qaçıb deşik axtarıb gizlənənlər. Siz haradasınız? Hə? Və sənin din qardaşındır da bu. Quranda da yazılıb ki, sənin din qardaşının yanında olmalısan. Haqqı deyirsə, haqqı deməlisən. Nə oldu? Nə qaçdınız, gizləndiniz? Niyə? Nə üçün? Efir nömrəmizi hal-hazırda görürsünüz. Yəni, moderatorlar da göstərə bilərlər. Yəni, buyurub
zəngələyəbilərsiniz. Mən hal-hazırda deməli link paylaşıram. Bu bizim deməli Telegram kanalının deməli linkidir. Xahiş edirəm ki sizdən bu bloggerlərin Telegram kanalıdır. Yeni yaranı 24 nəfər üzvümüz var orada. Xahiş edirəm ki bu Telegram kanalına abunə olasınız. Biz canlı yayınlarımızı, söhbətlərimizi orada edirik, mehribancasına. Xahiş edirəm ki orada sevgi yuvası yaratmayın. Çox xahiş edirəm. Ora sevgi yuvası deyil. Orada insanlar öz problemlərini yazmaq üçündür. Yəni biz hamımız, bütün bloggerlər oradan məlumatları götürək. Kimin problemləri varsa işıqlandıraq. Kimsə şikayətçidirsə həmən Telegram kanala videosunu ata bilər. Öz etirazını bildirə bilər. Bu Telegram kanal onun üçün yaranır. Bura sizin üçün sevgi. Özü xahiş edirəm. Hüseyin TV-də əgər kimsə burada çatda sevgi ilə məşğul olursa, qız girməyə tutmaq istəyənlər sizə aiddir. Bura əxlaqlı insanların yeridir. Bura özünə hörmət eləyənlərin yeridir. Qız tutmaq istəyirsən, get gecə quşxanalara, harasa. Burada o işləri görməyin. Mən sizdən birinci xahiş elədim. Amma ikinci dəfə xahiş eləməyəcəm. Başqa söz deyəcəm. Bəli. Telegram kanalına abunə olmağı unutmayın. Yenə də deyirəm. Və atıram təzədən linkləri ki abunə olasınız. Canlı yayımı bəyənin və paylaşın. Mən hal-hazırda görürəm ki 2 nəfər abunə olub və Telegram kanalına girən şəxslərdən xahiş edirəm. Çox sizdən rica edirəm ki Telegramda belə bir funksiya var. Telefon nömrənizi bağlayın. Yəni heç kim görməsin sizin telefon nömrənizi. Çox xahiş edirəm. Telefon nömrələrinizi bağlayın. Bax, soram deməyin ki Orxan bizə demədi, Orxan bizə söyləmədi. Mən linkləri paylaşıram hal-hazırda. Ekranlarda da görürsünüz ki şəhərlərdəki Telegram kanalının linkləridir. Buyurub efirə zəng eləyə bilərsiniz. Kimin şikayəti varsa buyurub zəng eləyə bilər. Efirdən sonra məni heç kim narahat eləməsin. Buradan deyirəm. Mən demirəm ki, mən yuxarıdan kiməsə belə də aşağı baxıram. Allah eləməsin, Allah göstərməsin. Sadəcə olaraq günləri belə deyim də başım qarışıqdır. Allah olmayanlara nəsib eləsin. Allah bütün balaları saxlasın. Bugünlər mənim balaca qızımın ad günüdür. Ona görə də bir saat efirdə olacaqam və bir saatdan sonra da efiri yekunlaşdıracam. Yəni, bugünləri başqa efir eləməyəcəyəm. Ona görə də zəng eləyin, öz şikayətlərinizi bildirin. 417 nəfər izləyir, 339 bəyənmə var. Bəyənmələri artırın. Bəyənmə, yəni pulsuzdur, yəni pul ödəmirsiniz. Bəyənmirsinizsə dislike eləyin. Yəni, mənim üçün elə böyük bir şey yoxdur. Bəli, artıq 4 nəfər gəldi. 4 nəfər var Telegram kanalında hal-hazırda. Zəngimiz var. Alo, salam mələkim. Buyurun, nə fildəsiz? Salam, Orxan Bey. Hər vaxtınız xeyir, buyurun. Orxan Bey, mən sizə Məhkəmənin qeyrilərini də atmışdım. Mən sizə bir kere danışdım. Dedim sonra zənginib danışarım. Səs yazımı da atmışdım. Mən 4 ildə Abşeron polisləri tərəfindən mən zülüm çəkirəm. Hansı rayonda ana? Abşeron polisi. Abşeron polisi. Tamam. Bəli. İnan 59 yaşım var. 6 dənə ağır cəhəlliyyə əməliyyatı keçirmişəm.
6 organım da çıxarılıb, ağır xəstəyəm bir yerdə, nə ifləcəm, yeriyə bilmirəm. Allah şəfa versin. 4 ildir məni dələdir. Bəli, Allah sizə kömək olsun. 4 ildir məni Əhmədova sahilə tapdı qızı. Dələduzu yoluna mənim əmlakımı mənimsəyib. İnanın, 4 ildir nə zülüm çəkirəm, o Allah bilir. Adını bir də təkrar, adını bir də təkrar edin ana. Əhmədova sahilə tapdı qızı. Həməkmən mən qərarlar da sizə göndərmişəm. 2019-cu il iyunun 12-sində Abşeron məhkəməsi qərar çıxartdı mənim xeyrimə. Dedi ki, sahilə sən bu xanımın əmlakın müəllimsəmisən, pulun ödəməlisən. Qərar verildi, əhəmiyyət vermədi. 9 ay keçdi, nə icra məmurun yanına gəldi, nə pulumu ödədi. İnanın yazmadığım şikayət yeri yoxdur. Prezident İlham Əliyevdən, Mehriban Əliyevdən tutmuş, keçmiş baş prokuror Zakir Qaralov, indiki Kamran Əliyev, keçmiş vilayət eyvazı, indiki vilayət eyvazı, keçmiş Ramil Üsubova, Ədliyyə Naziri Fikrət Məmmədova, Milli Məclisin sədri Sahibə Qafarovaya. Kürdəmirin deputatı bizim Kürdəmirliyəm ilə sahilə də Kürdəmirliyimi sorudum bildim. Əminə Ağazadiyə. Dəxilənlə şikayət ərzələrimə yazsam da heç bir nəticə olmayıb, heç bir cavab belə göndərilməyib mənə. Nəhayət 9 aydan sonra Abşeron polisləri sahiləni gətirdi icra məmuruna. Oradan gəldik Abşeron məhkəməsinə. 2020-ci il martın 16-sı o məhkəmədə izahatı aldı, qol çəkdi ki, güvə mənim pulumu martın 17-si 2020-ci il saat 3-də məhkəməyə gələcək, mənim pulumu gətirəcək. Mən gəldim, o məhkəməyə gəlmədi, nə də pulumu vermədi. Gedib Sumqayıt apellyasiyasına təkrar şikayət elədi. Sumqayıt apellyasiyası da 2020-ci il avqustun 28-də bir daha mənim xeyrimə qərarı çıxartdı, təsdiqlədi ki, sən açıq aydın boyuna dalmışsan ki, əmlakin götürmüsən, cəmatın pulunu ödəməmişsən, ödəməlisən. Bu günə qədər yenə icraya gəlmir, nə də pulumu ödəmir. Açıq aydında mənə sahilə deyir ki, get hara şikayət edirsən ilə, mən yüzlərlə adam keçib əlimdən, məndən bu günə qədər heç kəs bir manat da pul ala bilməyib. Arxasına Abşeron polisləri dayanıb. İnanın, iyunun mən 12-sində Abşeron məhkəməsi qərar çıxartdı, mən icraya iş veriləndə. İcrada məlum oldu ki, icra məmuru gördü ki, bir ayda bu adamın 3 adamla, ayrı-ayrı adamla məhkəməsi olur. Hamısı dələduzluq yolu ilə. 3 adamdan 9000 manat pul ödəyib. Heç kəsində pulunu ödəmir. Yazıram yuxarı, bütün prezidentdən bəri yazıram da. Deyirəm ki, bu adam dələduzdur, buna nə cinayət işi açılır, nə pulumuzu ödəmir. Hər ilin yoxladın, adına vurun, yoxlayın, gör bu adamın bir ildə neçə adamla məhkəməsi olur. Tədbir görən yoxdur. İnanın da, axırımda, özüm kirayədə yaşayıram. Bir yeganə evladım, qızım var, 2 az yaşlı nəvəmlə. İnanın, evimin bütün əşyasın. Yatacaq döşəyimlə bəri satmışam. Nə qədər pul vermiş sana həmən bu sahiliyə? Mən inanım, kreditlə meybil götürdüm ki, mən o satım özümə bir iş qurum. Çünki ailəmi saxlamaq üçün. Həmin meybilə 4100 manat mən pul ödəmişəm. Kredi, inanın, o krediti mən nə zülümlə ödədim də Allah bilir. Bunu Allah götürməz, bu haqsızlığı Allah götürməz. Azərbaycanda belə, ana, çox özür istəyirəm, Azərbaycanda belə bir sxem var da. Deməli, bu maşiniklər, dələduzlar, deməli, bütün məhkəmə qanunları sizin tərəfinizdə dursalar da. Amma çox təəssüf olsun ki, Azərbaycan polisi həmən bu maşinikləri, bu dələduzlardan pul alaraq, onları nədənsə içəri atmır. Nədənsə... Onlar əlbir işləyir. Bəli. Əlbir işləyir. Bəli. Bəli.
Ben inanın Orhan Bey, açıq aydın o qadın mənə deyir ki, yüzlərlə adam keçib əlimdən, heç kəs mənə heç nə eləmir, bir maddə pul ala bilmir. O məhkəmənin qərarları deyir, boş bir qərardır. Ay xanım deyir, hansı dövlətdə yaşayırsan? Bura Azərbaycandır. O məhkəmənin deyir, qərarlarını saxla, tualetə gedəndə lazım olar. Gör bu qadın nə qədər cızından çıxıb ki, məhkəmənin qərarı nəyə oxşadır ki, get tualet kağızıdır. Yəni ona tualet kağızı kimi istifadə elə. Bu deyiləsə deyir, bu ölkədə nə bilim mən, şikayət elədiyin yerlərdə cavab belə yazmır. Mən ən axırıncı şikayət ərzəmi Kamran Əliyevə göndərmişəm. Gündə ermənilərə cinayət işi açan Kamran Əliyevə. Məhkəmənin qərarların 36 səs yazsın, mebellərin şəkli. Hamısını keçən il, 2020-ci il, noyabrın 23-də Kamran Əliyevə göndərmişəm. Dekabrın 4-də poçtdan qızım gəlib götürüb ki, məktub çatıb. Bugünə qədər baş prokurorluqdan Kamran Əliyevdən mənə bir dəfə olsun bir cavab gəlməyib, hədən yoxdan gəlməyib ki, mən şikayəti göstərmişəm də, sənə Daskananlı sübutlardır bu. Deyirəm, bu adam dələduzdur, gedin adın yoxladın, görün ki, bu nə yollarla pullar qazanır? Mən kirayədə yaşayıram. Onun neçə yerdə evi var? Hansı yollarla? Özün 45-50 kilo çəkisi olar. Afşaronda, Xırdalanda reket deyilir də bu qadın. Açıq aydın reket deyilir. Arxasında da Afşaron polisi deyilir. Mənim adım var, Bəybala. Çox xahiş edirəm. Saha polisi var, saha polisi var, Bəybala. Gecə gündüz onun yanındadır. Mümkün deyilir. Ana, xahiş edirəm, mən bir xatırlatma ilə. Afşaron icra başçısı neydi onun adı? Afşaron icra başçısının adı neydi? Yəni bu insan birbaşa İradə Gülməmmədova icra başçısı polislərlə əlbir olaraq bilirəm, ona görə də sizin çapanınız, belə deyə də çabanız. Yəni fayda verməyəcək. Nə qədər ki bu quldur hakimiyyət, quldur bax belədirsinə icra başçıları var, heç bir şey olmayacaq. Ana, biz bunu işıqlandırarıq yenə də. Təşəkkür edirəm, xahiş edirəm ki... Dirsən, mən heç kəsə günah görmürəm. Bütün icra başçısı, naziri, reisi, hər bir şey təyin edən İlham Əliyevdir. İkinci bir adam deyil. Təbii. Onun qoyduğu bu məmurlar da bütün rayonlarda qan oddurur millətə. Baxır, o da sosial şəbəkələr dağılır. Kimin evin sökürlər, torpağını alırlar. Cürbəcür şərrilər, cürbəcür oynatırlar da cəmatın başına. Nədir bu, ola bilməz ki, İlham Əliyevin bundan xəbəri olmaya, eşitməyə. Hamısını eşidir də, bilir də, sadəcə tədbir görmür. Millət qırılır da, inanın Allaha, mən nə zülüm çəkirəm, evimin bir dənə əşyası qalmayıb Orhan bəyəmə, yatacaq döşəyimizdən bəri 5 dənə döşəyimə, ondan bəri satmışam. Aydın dana, Allah köməyiniz olsun inşallah. Yəni, etirazlara qalxmaq lazımdır. Yaşlı, böyük, kiçik, hamısı. Yeriyə bilmirəm Orhan Bey. Ayaqlarım yoxdur. İnan, əməliyyatıma həkim 2 il bundan qalmaq 7000 manat istədi. Mən 7000-im haradadır. Artıb əməliyyat olmuşam, neçə orqanım çıxarılıbdır. İndi ifliyəcəm, yeriyə bilmirəm. Allah şəfa versin, başa düşürəm sizi. Amin. Prosa inan, ölürəm daha axırımdır. Bilmirəm, inan mən 4100 manat nə zülümlə qəpi-qəpi o bu köməkli edib qomarı və mən o kredi ödəmişəm. Allah şəfa versin. Çılmaz bəli. Sizdən artı təcrübə xahiş edirəm. Mən məhkəməyə qərarlarını sizə göndərmişəm, lazımsa bir də göndərim. Onu göndər beynəlxalq hüquq təşkilatlarını. Bilsinlər ki, Azərbaycanda necə haqsızlıq var da. Bu qərardır, 2 dənə qərar. Sən məhkəmənin qərarını deyirəm ki, o boş kağızı apar tualetdə lazım olar. Bu görübdədə nə qədər qadın azğınlaşıb. Afşaron polisləri də dayanıb arxasında. Afşaron məhkəməsi, Afşaron rəisi Şəhriyardır. Nədir? Onsa məktub göndərib ki, sahilən heç bir səbəb olmadan çağırışlara gəlmir, göndərir, gətirin bura. O da məktub yazıb göndərib ki, cavab, güvə sahilə itkin düşüb, o axtarışı davam edir. Halbuki sahilə gündə Afşaron polislərin yanında, saha polisi dəbəli ilə gecə gündüz bir yerdədir. Təşəkkürlər. Təşəkkür olub işləyirlər. Təşəkkür, minnətdarım. Xahiş edirəm, mən səsimi o beynəlxalq təşkilatlara çatdırım. İnşallah.
Mən baxaram. Məhkəməyə qərarını istəyirsən bir də göndər eşsin. Bir də göndər zəhmət olmasa, çünki o qədər SMS-lər gəlib ki, ola bilər aşağı gəlir. İnan Nilvidən əsirəmək halım özümdə deyil. Nə zülüm çəkirəm, mən nə cür ailə saxlayıram kirayədə. İkidən az yaşlı nəvə, yeganə bir dənə qızım. Allah saxlasın, Allah saxlasın. Təşəkkürlər, minnətdarım. Oldu, onda indi qərarları təkrar göndərirəm. Tamam, təşəkkür edirəm, minnətdarım. Oldu, adımdakı Mazanova Afət Şəmətdin qızıdır. Təşəkkür, minnətdarım. Oldu, sağ ol, sağ ol. Baxın. Biz deyəndə, belə deyim də, insanlar kimisi ciddiyə almır, kimisi nəsə fikirləşir. Adi bir ana, Azərbaycan qadını öz əli ilə gedir kredit alır, verir hansısa bir dələduza, o dələduz da, belə deyim, o pulun arxasına keçir və adiyyatı qurumlar, polislər işləmir. Nə var, nə var ki, pul alıblar onlardan və salam işi də bağlayırlar. Qardı getdi. Alo. Salam bəy, buyurun, əfirdəsiz. Siz də salamdan, izləyicilər də salamlayıram. Var o. Anamız zəng elədi, dəhşətdir. Bu, İlham Əliyev var, o oğraş. O Sahil babayı bu oğraş təyin edib, o da cındır təyin edib, o da. Mən bilirsən, xalqımıza yanıram. Bu talışlara, gəncəllərə, ən çox da talışlar. Nə oldu sizə? Niyə susursunuz? Niyə susur bu talışlar? Niyə bu gəncəllər susur? Nə oldu bölgələrimiz? Hələ hər şey Bakıdan ibarətdir. Nə oldu talışlar? Harada susur? Mübarizin torpağı deyil, o talışların torpağı. Düzdür, hamımız Azərbaycan. Mübarizin torpağıdır. Nə oldu sizə? Niyə susur? Mən 25 yaşım var, bir gənc kimi İlham Əliyevin üzünə tüfürmək istəyirəm. Bir dənə gülləm olsa, onu İlham Əliyevin beyninə sıxaram. Nə oldu talışlar? Nə oldu gəncəllər? Nə oldu ay bölgədə yaşayan rayonlarımız? Nə oldu Sabdabad? Nə oldu? Hikmətin adı gələndə belə durursa ayağa. Nə oldu indi? Və bizim deyətimiz anı, və bizim namusumuz anı, və bizim şərəfimiz anı, və qazilərə, şəhidlərə hörmətimiz anı. Qardaş radikal danışdı. Qardaş belə deyək də Azərbaycan xalqını səslədi ki, bəlkə ayağa durasınız. Bəlkə milli qeyrətinizi oyadasınız. Milli qeyrət Azərbaycan xalqında əfsuslar olsun ki, yox səviyyəsini indirib yap rejimi. Birinci, milli qeyrətimiz olmalıdır. Şəxsi qeyrət aydındır. Hər bir kəsdə var. Ancaq milli qeyrəti unudublar çoxları. Çoxları da öz milli qeyrətini pula satıblar, vəzifəyə satıblar, əxlaqsızlığa satıblar. Bünləri ərəblər gəliblər, belə deyək də, gediblər Quşovuna, pul var, Azərbaycan hakimiyyəti şərait yaradır, gediblər qaxda nə qədər Quşov quşovlayıblar. Niyə? İlham Əliyev. Ərəb kimdir ki, gəlib mənim ölkəmdə min hoqqadan çıxa? Ərəb kimdir ki, gəlib mənim belə deyək də, qızlarımıza sataşa, onları barlara apara, otellərə apara, onlarla keyf çəkə. Niyə bu milləti yaman günə qoydun? Ay İlham Əliyev. Ay Mehriban Əliyeva. Mən demişəm ki, sən ana ola bilməzsən Mehriban Əliyeva. Çünki sən əgər Azərbaycan xalqını sevsəydin, sən bünləri çoxdan ortada olmalıydın və bütün qazilərimizə yardım eləməliydin. Şəhid ailələrinin hamısını evlə təmin eləməliydin. Və şəxsən o ananın gedib əllərindən öpməliydin. Ay Mehriban Əliyeva.
Bax, mən sənə ona görə deyirəm ki, sən ana ola bilməzsən. Sən bilə bilməzsən qazi anası nədir? Şəhid anası nədir? Çünki bu sənin başına gəlməyib. Sənin bilə evladın xəstədir. Deyək ki, Allah şəfa versin. O birisi də xəstədir. Yaxşı. Leyla nəyi xəstədir Leyla Əliyevanın? Leyla sadəcə narkotik audiyatçısıdır. Narkotikdən başı gedib adama. Balaca Heydərin doğulandan xəstədir, anadan gəlmə. Yəni ona deyirəm Allah şəfa versin. Amma Allah görür axı. Və Allah görür axı siz necə bu Azərbaycan xalqına zülm eləyirsiniz. Siz Azərbaycan xalqının balalarını qırdırdınız. Siz onların analarının gözünü yaşlı qoydunuz. Bəs bunu Allah götürərmi? Hə? Bəs bunu Allah necə götürsün? Bəs siz bəndə ola ola bu boyda bəndələrə, kasıb əhaliyə zərbələr endirdiniz. Nə zərbələr? Nələr eləmədiniz? İşsiz qoydunuz xalqı. Həqiqətən də bu xalq öz cəlladına aşıq olmuş bir xalqdır. Bunu Mənaf Cəlilzadə deyəndə mən həmişə gülürdüm. Amma sonra doğrudan da o beləsi oturub fikirləşirsən, kadrları görürsən, ondan sonra anaları görürsən, gözü yaşlı, oturub fikirləşirsən ki, həqiqətən də bu xalq cəlladına aşıq olub. Çünki ananın balası istər şəhid anasının, istər qazinin fərq eləməz. Balası qazinin, qazi anası, balası əziyyət çəkir. Ölüm ayağındadır. Yenə də deyir ki, İlham Əliyevin bundan xəbəri yoxdur. Mən onda az qalır ki, əlimdəki telefonu vırım, sındırım ki, necə yəni İlham Əliyevin xəbəri yoxdur? Hə? Burada mənim xəbərim oldu, İlham Əliyevin xəbəri olmadı. Azərbaycan xalqının xəbəri oldu, İlham Əliyevin xəbəri olmadı. Bu nə gülünc ifadədir? İlham Əliyevin xəbəri yoxdur. Cənab prezident, o insana cənab deyin ki, onun haradasa xalqın qarşısında hörməti var da. Bu cənab sözünü nə qədər ucuzlaşdırmış. Cənab prezident, möhtərəm prezident. Görürsünüz indi sizin cənabınız, möhtərəminiz sizə hansı divanları tutur? Hələ bu harasıdır? Hələ bu kinodur? Və serial hələ qabağdadır. Siz serialdan danışın. Görün hələ bunlar nələr eləyəcəklər? Bunlar hansı oqqalardan çıxacaqlar? Ya pandemiya altında Azərbaycan xalqını bu dağa qırırlar. Xalqı qırırlar bu dağa. Niyə? Çünki insan ayılmasın. Xalq haqqını tələb eləməsin. Gündə polislərə təlimat verirlər ki, meydana çıxanları tutun basın. Niyə? Xeyr ola. Çünki sən susursan Azərbaycan xalqı. Sən öz haqqını istəmirsən, qorxursan. Ona görə də sən əzilməlisən. Sən döyülməlisən. Əgər öz balanın xoşbəxtliyini istəyirsənsə, özünün yaxşı yaşamağını istəyirsənsə, sən ayağa durmalısan. Sənin azadlığın meydanlardan keçməlidir. İlham Əliyev sənə elə belə hakimiyyət verməyəcək. Bunu müxalifət də bilir. İlham Əliyev heç kimə hakimiyyəti verməyəcək. Yalnız Mehriban Əliyevadan başqa. Yaxşı da. Mehriban gəlsə nə olacaq? Hə? Yekaterina Vtaraya. Yəni də pis-pis danışdırır mənim. Mən prosto demişəm daha belə deyim də, kəskin söyüş söyməyəcəyəm. Bunu da hamımızın hörmət elədiyi insan məndən xahiş edib. Müxalifətdədir.
Mən ona söz verdim ki, mən söhüşü yığışdıracağım. Və hamının da sevimlisidir. Adını çəkmirəm. Amma adamın ürəyi partlayır ki, bütünləri mənim xalqım, mənim xalqımın kasıb balaları acdı evində. Yoxsul yaşayırlar bunlar. Ha kişi, necə olur ey? İnsanlar Azərbaycandan kənara çıxanda normal həyat tərzi yaşayırlar. Kimisi gedib Rusiyada fəhləlik eləyir, kimisi gedib pazarda işləyir. Nə bilim, harada işləməyindən asılı olmayaraq, laq Qazaxıstana getsin, Türkiyəyə getsin, Gürcüstana getsin. Azərbaycandan yaxşı yaşayır bu insanlar. Amma Azərbaycana gəlib düşür, sanki gəlib bir quyunun içinə düşür bu insan. Və salam, əl-qol bağlı, iş yox, dərdini deməyə bir qapı yox. Bəs bu insan neynəsin? Hə? Özünü assın, öldürsün, neynəsin? Bu ölkədə yaşamalıdır, bu Azərbaycanda yaşamalıdır, bu Azərbaycanlıdır da. Bu torpaq bunu yetişdirib da, burada böyüyü, buranın suyunu içib. Nüşeynin buna, bu ölkədə yer yoxdur. Yezidi kürdlər gəlib ölkəni idarə eləməlidir. Ermənilər gəlib idarə eləməlidir. Ramiz Mehdiyev kimləri gəlib idarə eləməlidir ölkəni. Hə? Anası ermənilər, arvadı ermənilər, ataları ermənilər gəlib Azərbaycanı idarə eləyirlər. İlham Əliyev kimdir ki? Nənəsə ermənidir də bunun da. Fəhri başlı adamdır İlham Əliyev. Şamiyanın anasının əmdiyi sütdən Heydər Əliyev əmmiyi. Və ona görə də birileri xan kəndinə işıqla təmin edirlər də. Ermənilərə qaz verirlər. Gör nə gündü yiyir biz. Biz buna da etiraz eləmir, xalq. Buna da etirazınızı bildirmirsiniz, siz? Gör nə günə düşmüşük, biz? Alo. Alo, Salam Bey, Orhan Bey. Hər vaxtınız xeyir, buyurun, efirdəsiniz. Asıl, elə bilir, efir qutarıb, bəlkəncə mən geçirdən gələdim, amma Əli kimə salam olsun, bizim dəyərli, qeyrətli Azərbaycan xalqından Orhan Bey, siz doğrudan da çox gözəl mövzuya toxunursunuz, hər dəfə gözəl mövzuya toxunursunuz. Mənim yəni qeyrət verdiyim, dəyər verdiyim Azərbaycan xalqının elə bir 20% qeyrətlə qalıb, 80% yəni bu xəstə ilhamın nə qədər bu baş əyələr, nə qədər bunun yanında bax belə bir alçalaqda, yəni millət hələ də deyir ki, möhtərəm, nə bilim, İlham möhtərəm o birləri. Biz hələ də bu ayıla bilmirik ki, elə bir yatmışıq, həqiqətən yatmışıq. Tofiq bəyin bir çıxışı var idi, çox gözəl çıxışı var idi bu bayram çıxışına görə. Yəni o Tofiq bəy kimlərdə mən çox dəyər verirəm. Kaş bizim vətənimizi xidmət edən, vətənimizə rəhbər olan Tofiq Yaqublu kimi oğullar lazımdır. Tofiq Yaqublu düz deyir. Bu Doğruz bayramını təbrik edir. Bu qıraqda görün şəkilini niyə qoyurlar? Hansı şərəfsizlər qoyurlar? Elə bax, belə elə əylə-əylə gedirik də belə. Ona görə də bizim xalq elə deyir ki, bundan yaxşı kim gələcək, bundan yaxşı kim gələcək. Bundan bədbəxtdir, yey bədbəxtdir, nə yaxşı. Bunun gözü doymur. Bunun, o yaxşı deyən insanlar var. Onlara, yəni, sərfəli də, yəni, bu şərəfsizlik, bu alçaqlıq, bu haşiyəlik, bunlara sərfəli, ona görə sərfəli də ki, onlar deyir ki, bundan gözəli gəlməyəcək. Bədbaxt millət, bədbaxt olmuş xiyasdır. Köləli gündəyik, acınacaqlı gündəyik. Evdə o yaxşı deyən insan evdə oturur, ağlayır, amma yalandan yaxşı deyir, qorxudan. Niyə qorxursun? Sizin çörəyinizi verir o, sizin suyunuzu ondan gəlir. Bədbaxt millət, qalxın da, qalxsanız, nə qədər bu acınacaqlı, bu Tofiq
Yaqublar nə qədər zülüm verdilər də, baxın da millət, biri bir əsərsizdir. Onun qızını nə günə qoydular, o ata oğlunu nə günə qoydular. Yenə də bu qeyrətli oğlumuz yenə də sizə siqnal verir də, və bu şərəfsiz sizə hansı siqnal verir, hansı onun qulağına taxasın millət. Onun qulağı tutulub, o bilərəkdən siqnalı qəbul eləmir. Amma bizim dəyərli oğlanlarımız sizə siqnal verir də, nə qədər siqnal verir də. Bu dəyərli Tofiq bəy bu əzaba dözür, bu bıçağı olur, gələ də deyir sizə, gələ də deyir. Ayının da, niyə Tofiq bəyin ailəsindən nəyiniz artıqdır, nəyiniz? Bizim qeydətli, cəsarətli oğlanlarımızı artıq qırıb, qırıb, qırıb. Və bu oğlanlar qalır bu üçün. Qocalar, qalan Bakının, sevən Bakını sevən, yalandan sevən Bakını, qalxın da bu Bakını bir azadlığa çıxardın da, azadlığa. Bu, o gedir, mənim işimə baxma, bu gedir işimə baxma, nə qədər alçalırsınız. Deyir, yəni, yenə də abur haya insanlarda olmur, yenə də Orxan bəy deyir ki, Möhtərəm prezidentin siqnalımız çatmır. Nə qədər toymirlərdir. Nə qədər, bax, biz elə sizi, elə o sizi gelindən baxır. Sizin bütün küçələri hər də kör-közün içindədir kameradır. Millət bilmir ki, o kameranın qabağında bu sizin o şərəfsiz şotqabıq görbə-görün oğlu oturub baxır sizə gülür. Nə qədər belə özümüzü alçaldaq. Nə bilir, Orxan bəy, siz çox gözəl maarifləndirirsiniz insanları. Çox gözəl də, məsəl üçün, o qrupa da biz də daxil olduq hamımız. Təşəkkür edirəm. Bizim millət kər qulaqlarına, kör gözlərinə açın, baxın. Açın, qulağınızı yaşayın. Blogerlərin siqnalını eşidin, ay millət. Sizin o görbə-gör siqnal eşidir, kör gözün çıxacaq kamerası. Sizə hər şeyinizi görür. Hər bir dərdinizi bilir, bütün hamısını o bilir, sizi acanacaqlı, kəsib günə, susuz. Bak, bu qədər eləyir. Orxan bəy, çox şoqdayam. Bu millət gələ də deyir ki, bundan artığı kim gələcək? Bak, bu bizim bu bəlamızı, nə bilim, biz özümüz düzəltməsək, biz özümüz durmasaq, biz özümüz haykırmasaq, çətin düzələk. Hələ də Facebookda bir baxın da köramal ay millət, Facebookda da yayılır, o türmədə, zindanda olanları nə görə qoyurlar? Dəyə nə istəyirsiniz da bundan? Artıq açılacaqdır. Allah, mən çox şoqdayam. Təşəkkür edirəm. Allah, var eləsin. Allah, kimi oğlanları çox eləsin. Çox sağ olun. Var olun, minnətdaram sizə. Təşəkkür edirəm, sağ olun. Dəyərli Azərbaycan xanımıydı. Təşəkkür edirəm, minnətdaram. Tofiq Yaqublu birbaşa ürəkdir. Mən bunu həmişə demişəm. Çünki Tofiq bəyin həm dəsti xətti, həm özünə aparma qaydası, həm sözünü, danışığını bilən insan kimi, həm mübarizəsi göz qabağındadır. Tofiq Yaqublu həqiqətən də mən o insana belə deyim də necə deyim ki, yaxşı çıxsın. Yəni, kumir, mən o insanı belə deyək də, kumiriyəm. Yəni, mən istəyirəm ki, Tofiq bəy kimi Azərbaycan kişiləri çox olaydı. Onun kimi mərd, qorxma, sözünü deyə. Mən ona görə Tofiq bəyə çox böyük hörmətim var. Həqiqətən. Mən, yəni, Azərbaycan hakimiyyəti nə istəyir eləsin, amma Tofiq bəy Azərbaycanda olmağına baxmayaraq həmişə öz sözünü deyib, mən də şəxsən Tofiq bəyi həmişə dəstəkləmişəm və inşallah bundan sonra da dəstəkləyəcəm. Bəli, biz əgər azad olmaq istəyiriksə, yaxşı yaşamaq istəyiriksə, meydanlarda olmalıyıq. Meydanlarda ola bilmiriksə, deməli, kölə olmalıyıq. Kim istəyir bununla razılaşsın, kim istəyir razılaşmasın. Artıq meydan zamanıdır. Blogerlər bu yaxında mitingin dəqiq vaxtını açıqlayacaqlar.
ve saatini açıqlayacaklar. Ve gelin meydanda hakkınızı isteyin. Gelin hakkınızı tələb eləyin. Demirəm gedin istifa deyin. Demirəm gedin inqilab eləyin. Öz problemlerinizi dilə gətirin. Qorxmayın. O qorxunu ürəyinizdən çıxarın, silin, atın. Minnətdaram sizə. Düz 15 dəqiqədən sonra Hüseyin TV-də qazimizə aid video bırakıram. Yəni, həmən video dayanıb premieradır. İzleyin həmən videonu. Həqiqətən də qazimiz özünü intihar etmək həddindədir. Həyəcan tədbiqi salınır. Yardım olaq qazilərimizə. Yanlarında dayanaq. Problemlərini işıqlandıraq. Bəyənin və paylaşın. Qorxmayın bəyəni paylaşmaqdan. Heç kim sizi bəyənməyinizə görə, nə bilim, paylaşdığınıza görə gəlib tutub apara bilməz. Siz müstəqil insanlarsınız. Ayılın. Beyninizdə inqilab eləyin. İnqilabı beyninizdə aparın birinci. Təmizləyin. Və ayılın ki, artıq ayılmaq vaxtıdır. Artıq ayağa durmaq vaxtıdır. Artıq azadlıq vaxtıdır. Nə vaxta kim kölə kimi yaşayacaq bu Azərbaycan xalqı? Amma siz, dəyərli Azərbaycanlılar, hamıdan yaxşı yaşamağa layiq bir xalqsız. Təşəkkür edirəm hər birinizə. Hüseyin TV-ni bəyənin, paylaşın. Kanalımıza abunə olun. Moderatorlara təşəkkür edirəm, minnətdaram. Telegram kanalımızın linkini yenə də paylaşıram. Kimsə ora abunə deyilsə, buyurub abunə ola bilərsiniz. Şikayətlərinizi video vasitəsilə ona göndərə bilərsiniz. Bloggerlər də oradadır. Təşəkkür edirəm, minnətdaram. Allah Azərbaycan xalqını qorusun deyirəm. İnşallah bu rejimin axırını gətirəcəyik. Sağ olun, salamat qalın.